Salam yoldaşlar, bu dərsimizdə biz Left Joy ilə tanış olacağıq. Yadımıza gəlsə, bundan əvvəlki biz Inner Joy'da Employees və Department cədvəllərindəki məlumatları birləşdirə ekrana gətirdik. İndi gəlin, yenidən həmin sorğunu yazaq. Deməli, emp. First name. Burada cədvəllərin adlarını yazaq. Birinci employees, alias, daha sonra department aliasımız oldu. Dep və birləşmə şərtini biz yazırdıq burada və ya emp nöqtə department id bərabərdir dep nöqtə department id. Aha, biz bilirik ki employees cədvəlində 107 dənə sətir var. İndi gəlin burada bir əlavə sütun vardı ekranlarda. Emp nöqtə last name daha sonra olsun burada emp nöqtə dep nöqtə department id və dep nöqtə department name. Gəlin bu sorğunu biz icra edək. Sorğunun qaytardığı sətirlərin sayına baxaq. Yəni burada görürük, 106 dənə. Ancaq biz bilirik ki, employees cədvəlində 107 sətir var. Ancaq deməli bizdə bir sətir ekrana çıxmadı. Nəyə görə? Çünki employees və department cədvəllərini equal, yəni inner, daxili birləşmə üzrə birləşdirdikdə hansı məlumatlar kəsişirsə, yəni ortaq sütunlarda ancaq kəsişən məlumatlar çıxır, ekrana çıxır. Ancaq bir dənə məlumat, hər hansı bir məlumatda, bir sətirdə məlumatlar ortaq sütunun üzrə dəyərlər kəsişmədiyi üçün bu məlumatları ekrana çıxar. Biz nə eləmişdik? Yəni, xarici birləşmə, yəni kənar birləşmə vasitəsilə bu məlumatları ekrana çıxartmışdıq. Necə etmişdik? Əgər biz istəyiriksə, employees cədvəlində bütün məlumatlar çıxsın, departments cədvəlində isə həmin olmayan məlumatlar nə olaraq çıxsın, onda nə eləyirdik? Birləşmə şərtində department cədvəli üzrə birləşmə şərtinin qarşısında plus yazır. Yəni, bu onu göstərdik. Employees cədvəlində olan bütün sətirlər çıxsın, department cədvəlində olmayan sətirlər isə null olaraq çıxsın. Gəlin, indi bu sorğunu icra edək biz. Aha, indi sorğunun nəticəsində biz baxsaq, görəcək ki, 107 dənə. Aha, bu nə eləyir? Bu deyir ki, məsələn, burada deyilir ki, bütün employees cədvəlində olan bütün məlumatları ekrana çıxarılsın. Department cədvəlində isə olmayan məlumatlar null olaraq çıxsın. Onda nə eləyirdi? Biz baxın birləşmə şərtində hansı ki department cədvəli üzrə birləşmə şərtini yazdığımız hissədə plus yazır. Və plus onu göstərir ki, hansı hissədə, yəni plus ara qoyuruq, hansı hissədə çatışmırsa null olaraq çıxmağını istəyiriksə, həmin hissəyə biz plus yazırıq. Plus yazırıq. İndi isə biz bunu ANSI standart vasitəsilə gəlin yazırıq. Yazırıq məsələn, bu eyni sorğunu ANSI standart vasitəsilə biz belə yaza bilərik. Yazırıq select from employees emp. Daha sonra burada yazırdıq left alt join. Departments alias da o dep və bunların birləşmə şərtində yazıb on hissəsində on emp nöqtə department id department id bərabərdir dep nöqtə department id department ID, department ID. Baxın, bu yazdığımız Oracle-dakı sintaksisi, yəni left join-ı biz ANSI standart vasitəsilə bu şəkildə yaza bilərik. Baxın, eyni nəticəni qaytaracaq. Yəni, sorğunun nəticəsi eyni nəticə.
Bunu Oracle'daki birleşme şərti vasitəsilə, yəni Oracle standartına uyğun olaraq yazılan kənar alta birləşmə, yəni xarici birləşmədir. Bu isə ANSI standarta uyğun olaraq yazılmış left join birləşməsidir. Yəni left join bu şəkildə ANSI standartla yazmağımız daha deyək ki məsləhətdir. Yəni bu iki sorğu bir-birinə ekvivalentdir. Biri Oracle standartına uyğun yazılır, digər isə ANSI standartı uyğun. Inner join'da biz demişdik ki, sətirin məsələn məhdudlaşdırıcı şərti yazan zaman veya bəndində də yaza bilərik. Və yaxud da ki end vasitəsilə də yazaq. Ancaq burada left join'da biraz diqqətli olmaq lazımdır. Çünki left join'da biz yazsaq end tutaq ki dep nöqtə department ID bərabərdir 90 yazsaq məsələn. Bu sorğunu icra etsək biz, sorğunu icra etsək. Baxın, bu bizə left join kimi işləyir. Nə eləyir? Məsələn, burada 3 dənə 90 department ID-si 90 olan dəyər var. Onları gətirir ekrana. Digərlərini isə null olaraq. Yəni, bütün sətirləri gətirir. Bütün sətirləri ekrana gətirir. 107 dənə. 107 sətir. Ancaq gətirilən ekranda 3 dənə dəyərdə department ID-si 90 olan 3 sətir var. Onların dəyərləri gətirir. Digərləri isə null olaraq gətirir. Yəni left join qaydası ilə işləyir. Ancaq bunu biz bəzən intervyularda da bu sual verirlər. Bu sorğuda sətirlərin məhdudlaşdırıcı şərtini və ya da yazanda artıq left join olur, çevrilir olur bizdə inner join. Baxın bu qaydada işləsək sorğu. Artıq bizdə məsəl bunu etsək, artıq görürsüz 3 dənə. Yəni left join haqqında bu qədər yoldaşlar. Yəni left join sintaksisi Oracle'ın öz sintaksisi bu şəkildə istifadə olunur. ANSI standart vasitəsilə bu şəkildə yazılır. Və ANSI standart vasitəsilə yazanda şərtlərin verilməsi, yəni məhdudlaşdırıcı birləşmə şərti inner join'da olduğu kimi, yəni yazılır cədvəl, daha sonra left outer join, ondan sonra on bəndində birləşmə şərti, sətirlərin məhdudlaşdırıcı şərtini veya bəndində yazılır. Dedik inner join'dan fərqli olaraq on bəndində end vasitəsilə yazdıqda left join şəklində çıxır. O işləyir sorğu. Veya bəndində yazdıqda isə left join bizdə çevrilir olur inner join. Baxın burada left outer yox. Məsəl üçün biz burada left join yazırıq. Outer sözünü yığışdıra bilərik. Yəni sintaksisdə bunu deyək. Bu şəkildə də yaza bilərik. Qısaldada bilərik. Yəni sorğumuz bu zamanda işləyəcək. Heç bir problem olmayacaq. Baxsaq. Left join haqqında bu qədər yoldaşdır.